Peygamberin sallallahu aleyhi ve sellem dəvətini eşitməyə insanlar bu dünyada kafir olduqları halda qiyamət günü hansı imtihanlar onları gözləyir? 4 sinif insan, bir hədisdə gəlir ki, 4 sinif insan vardır ki, qiyamət günü imtihan olunacaqdır. Onlardan birincisi Əhlül Fətradır. Peyğəmbərlərin ardı arası kəsilən dövrdə yaşayan insanlar, yəni heç nə çatmıyım onlara, eşitməyiblər. İkinci gəlir kar, üçüncü dəli və dördüncü isə yaşlı insan. Yəni onun yaşadığı yerə İslam gəlib çatdığı zaman o qədər yaşlaşıb, əldən düşüb və dərk edə bilməyib. Yəni bunlar imtihan olunacaq və qiyamət günü bunların imtihanı odur ki, Allah Teala od yaradacaq. Və bir elçi göndərəcəkdir. Elçi onlara deyəcəkdir ki, oda girin. Yəni, kim oda girsə, cənnətə girəcəkdir. Kim oda girməsə, cəhənnəmə girəcək. Yəni, bu o deməkdir ki, o imtihanda oda girən, dünyada ikən ondan maniyələr qaldırılmış olsaydı, itaat edənlərdən olasıydı. Və kim ki, itaat etmir orada Rasulullah, elçiyə, oda girmir, dünyada da ondan maniyələr qaldırılmış olsaydı, itaat edənlərdən olmayasıydı.